Xalqımız uzun illərdən süzülüb gələn yüksək ənənələrini, milli mənəvi dəyərlərini özündə əks etdirən müqəddəs Novruz bayramını qeyd edir. Əlbəttə, Novruz adətlərinin qorunub saxlanılması hər bir xalqın, millətin qədim tarixinin yaşadılması, gələcəyə ötürülməsi, gənc nəslin milli, ümumbəşəri dünya görüşünün yüksək dəyərlər əsasında formalaşması üçün əhəmiyyətlidir. Məqsədimiz, min illiklərlə tarixi olan Novruz adət-ənənələri barədə söhbət açmaq, tarixi torpaqlarımız olan Qərbi Azərbaycanda Bahar bayramının necə keçirildiyini, yaşadılmasını bir daha xatırlatmaqdır. Qərbi Azərbaycanın çox yerində Novruza həm Bahar bayramı, həm də İmam Əlinin xəlifə olaraq taxta çıxdığı günlə Novruz bayramının eyni günə təsadüf etməsinə görə Əli bayramı da deyilirdi. Amma Novruz bayramının tarixi bizim eradan əvvələ gedir və həyatın oyanışı, ruhun yeniləşməsi ilə bağlıdır. İndiki Ermənistanda 1988-ci ilədək Novruz bayramı bütün bayramların şahı sayılıb. Novruz, sevinç, gözəllik, dirilik, yaşam, bərəkət, ruzi, azadlıq insanların bir-birinə hörmət bayramı adlandırılıb. Bayrama bir ay qalmış azərbaycanlılar yaşayan bütün kənd və şəhərlərdə hazırlıq gedir, evlər, bağ-bağçalar təmizlənib, dirəklər, ağaclar əhənglə ağardılıb bəzədilirdi. Çünki Novruza həmişə təmizlik, saflıq, dostluq, qardaşlıq bayramı kimi baxılıb. Bu bayramda bütün küsülülər barışır, nemətlər dadılır, valideynlər uşaqlarına yeni geyimlər alırdılar. Dünyanın bir çox millətləri öz adətlərini unudub. Amma xalqımız bunu qoruyub yaşadıb. Məhz Novruz bayramı gələndə ermənilər həmişə vahimiyə düşüb. Bütün türk xalqları kimi Qərbi Azərbaycanda yaşayan azərbaycanlılara da dərin kin bəsləyib, vəhşiliklər törədiblər. Novruz bayramında qurban kəsmək adət idi. Yeni qohum olan ailələr bir-birinə boynuna qırmızı lent bağlanmış qoç aparardılar. Qapı pusmaq, yumurta toqquşdurmaq, papaq atmaq, qurşaq sallamaq, sulaşmaq ənənə sayılırdı. Hər evdə bütün çərşənbələrdə tonqal qalanırdı. Üstündən 7 dəfə atılanda ağırlığım, uğurluğum bu tonqala deyilirdi. Milli rəqslər, Novruzun simvolları olan kosa və keçəlin oyunları, pəhləvanların məharətlərini göstərməsi bayrama xüsusi rəng qatırdı. Bayram süfrələri xüsusi diqqət və əlaçıqlıqla bəzədilir, hamı süfrənin ətrafına yığışırdı. Qaydaya görə, hər kəs Novruzu öz evində keçirməli, cavanlar öz valideynlərini təbrik etməli, bayramlaşmağa gedənlər özləri ilə pay aparmalı idi. 1950-ci illərin sonunda Azərbaycanda milli adət-ənənələrdən danışmaq qadağan edilib. Lakin Novruzu hər kəs evində gizlin keçirirdi. Ancaq Ulu Öndər Heydər Əliyev ölkə rəhbərliyinə gəldikdən sonra bu adətlər yenidən bərpa olunub. Novruz bayramının ümumxalq xarakteri almasında ümummilli liderin böyük xidməti olub. Ümumiyyətlə, indi Novruz təkcə ailələrdə deyil, dövlət səviyyəsində də təntənəli şəkildə qeyd olunur. Azərbaycanda Novruz xalq bayramına çevrildiyindən bu, türk dünyasına da təsir eləyib. Bir sözlə, milli bayram olan Novruz, türkün, Azərbaycan xalqının ulu tarixidir. Bu, həyatın fəlsəfəsi, milli həmrəylik və əminəmanlıq bayramıdır. Novruzda təbiətə, insana, vətənə sevgi var, şərə qarşı mübarizə, xeyrin təntənəsi var, barışığa çağırış və əbədi yaşarlıq var. Əminik ki, Şuşada alovlanan, Qərbi Azərbaycanda isə söndürülmüş Novruz tonqalı bir gün o torpaqlarda yenə alovlanacaq.